Deməli müəllimlər, bu sualların izahını təkrar verirəm. Şifrələr mövzusuna aid suallardır. Birinci sual, dəzgah, rox, bef. Bax, söz dəzgahdır, sözün şifrəsi budur. Yəni, dəzgah sözü bu şəkildə şifrələnib. Neynirik? Dəzgah sözünü yazırıq bir qıraqdan. Biraz hərfləri bir-birindən məsafəli yazırıq ki, altına şifrələr yazanda rahat yaza bilək. C, A, H. Və bunun altından şifrəsini yazırıq. Dəzgah sözünün şifrəsidir də bu. Rox, bef. Dəzgah sözünün, bax görürsünüz, ox işarəsi qoyub, yəni şifrəsi budur. R, O, X, B, E və F. İndi hər bir hərfə, dəzgah sözünün hər bir hərfinə bu rox, bef sözünün bir hərfi uyğun gəlir. Məsələn, birinci hərf nədir? D. Birinci hərf uyğun gələcək, R uyğun gələcək. Yəni, D, R-lə şifrələnib. Bu birincilər getdi. Sonra, Ə, O-la şifrələnib. Ə, O-la şifrələnib. İkincilər də getdi. Sonra, Z, X-lə şifrələnib. Z, X-lə şifrələnib. Z-nin şifrəsi X-dir. Bunu da qaralayaq, gözümüzə dəyməsin. G-nin şifrəsi B-dir. G-nin şifrəsi B-dir. Qaralayırıq, gözümüzə dəyməsin. A-nın şifrəsi, bax, A hərfinin şifrəsi Y-dir. Bunun üstündən xətt çəkirik. H-ın şifrəsi F-dir. Və bunun üstündən xətt çəkirik. Bundan sonra götürürük Zadə sözünün şifrəsini axtarırıq. Zadə. Artıq dəzgah sözünün şifrəsinin sayəsində, dəzgah sözünün şifrələnməsinin sayəsində Zadə sözünün də şifrəsini tapa bilərik. Çünki Zadə sözündə olan bütün hərflər dəzgah sözündə var. İndi hər bir hərfin altına öz şifrəsini yazırıq. Deməli, Z hərfinin şifrəsi nə idi? Baxın, burada biz yazmışıq. Z hərfinin şifrəsi, bax, burada yazmışıq. X-dir, yəni X-dır. X yazırıq altına. Z-nin şifrəsini. A hərfinin şifrəsi nədir? Y. A-nın altına yazırıq Y. Sonra, D hərfinin şifrəsi nədir? Bax, bunların üstündən artıq xətt çəkək. Yəni, qaralayaq, gözümüzə dəyməsin. D hərfinin şifrəsi nədir? Bax, burada yazmışıq. D hərfinin şifrəsi R-dir. R. Bunun üstünü qaralayırıq. Ə hərfinin şifrəsi nə idi? O. Buraya yazırıq. O. Üstünü qaralayırıq. H hərfinin şifrəsi nədir? Bax, burada yazmışıq. F. Vəssalam. Alındı nə? Xeyrof. Deməli, Zadə sözünün şifrəsi X-rof imiş. Bu da B variantındadır. Sadə sual tiplərindəndir. Sonra keçirik ikinci suala. İkinci sual. Deməli, badminton yazırıq, badminton. Badminton. Və onun altından şifrəsini yazırıq. Yer, coz, luz. Diqqətlə baxsaq, badminton sözündə 2 dənə hərfi var.
Amma hər ikisinin şifrəsi aşağıda Z ilə göstərilib. Deməli, problem yoxdur. Sonra şəkilçi sözünü yazırıq. Şəkilçi. Altına şifrəsini yazırıq. F-O-M-N-O. Bunlar hələ ki qalır. Və nəhayət daşkəsən sözünü yazırıq. Daşkəsən. Və bunun şifrəsini başlayırıq axtarmağa. Baxırıq. Daşkəsən sözü D hərfi ilə başlayır. D hərfi yuxarıda hansı sözün tərkibində var? Badminton sözünün tərkibində var. Və badminton sözünün üçüncü hərfidir. Üçüncü hərfi D-dir. D-nin şifrəsi nədir? Qarşısındakı sözün üçüncü hərfi. R. Bax, burada altından yazmışıq. R. Deməli, buradan yazıram altına. D-nin altına yazıram. R. Deməli, bizim axtardığımız şifrə R ilə başlamalıdır. Ona görə B variantının üstündə xətt çəkə bilərik. B variantı X ilə başlayır. B variantı getdi. O düzgün cavab ola bilməz. Sonra, daşkəsən sözünün ikinci hərfi A hərfidir. A hərfi badminton sözündə var və burada ikinci hərfdir. Bu ikinci hərf bu şifrədəki ikinci hərflə eynidir. Yəni, A-nın şifrəsi Y-dir. Burada da yazmışıq. A-nın altına nə yazmışıq? Y yazmışıq. Yazıram bura. Burada da həmçinin götürürəm həmin o A-nın altına Y yazıram. Deməli, axtardığımız şifrənin ikinci hərfi E olmalıdır. R-E. Baxırıq ki, bütün variantlarda elədir. Üçüncü hərf Ş hərfi. Ş hərfi badminton sözündə yoxdur. Hansı sözdə var? Şəkilçi sözündə var. Şəkilçi sözünün birinci hərfi Ş-dır. Onun şifrəsinin birinci hərfi X-dır. Şəkilçi sözünün şifrəsinin də birinci hərfi X-dır. Deməli, Ş-ya X düz gəlir. Ş X ilə şifrələnib. Burada da yazmışıq. Ş-nın altına X yazmışıq. Deməli, burada da yenə Ş-nın altına X yazmalıyıq. Axtardığımız şifrə Rex ilə başlamalıdır. Bütün variantlarda elədir. Sonra növbəti hərf K hərfidir. Daşkəsən sözünün növbəti hərfi K hərfidir. K hərfi şəkilçi sözündə var və altına F düşüb, yəni K-nın şifrəsi F-dir. Yəni, şəkilçi sözünün üçüncü hərfi K-dir. Somla sözünün də üçüncü hərfi F-dir. Deməli, K F ilə şifrələnib. O deməkdir ki, K-nın qarşılığı F-dir. Burada da K-nın altına F yazmalıyam. R-E-X-F olmalıdır. Dördüncü hərfimiz F olmalıdır. Amma D variantına baxıram. Görürəm dördüncü hərf Ü-dür. Deməli, D variantının da üstündən xətt çəkə bilərəm. Çünki D variantı doğru cavab ola bilməz. Beşinci hərf Ə hərfidir. Ə hərfi şəkilçi sözündə var və altına Ü yazmışıq. Yəni, Ə-nin belə deyək, Ə-nin şifrəsi Ü-dür. Ə, bax, burada şəkilçi sözündə ikinci hərfdir. Somla sözünün ikinci hərfi ilə üst-üstə düşür. Yəni, Ə Ü ilə şifrələnib. Bunun altına Ü yazıram. Və buradakı Ə-nin də həmçinin altına Ü yazıram. Deməli, Rex, Fü, nə isə belə, axırı burada da Ü olmalıdır, burada da Ü olmalıdır. Baxırıq, üç variantın içində də eynidir. N hərfi, bu S hərfi daşkəsən sözündəki S hərfi. Nə şəkilçi sözündə var, nə badminton sözündə var. Ona görə S hərfinin altına bir dənə sual işarəsi qoyuram. Amma N hərfi badminton sözündə var. Son N hərfi deməli, badminton sözündə iki dənədir həmçinin. Və N-nin şifrəsi Z-dir. Z hərfi. Götürürəm bu Z-nı, yazıram N-nin altına. Deməli, son hərfimiz də Z olmalıdır. Üç variantın üçündə də elədir. Deməli, bizim axtardığımız şifrə R, E, X, F, Ü, nəsə, sual işarəsi, Ü, Z. Belə bir şifrədir. İndi baxaq, əlimizdəki 3 dənə variant qalıb. Üçündə də bu şifrə üçünə də uyğun gəlir. Amma bu hissədəki hərf üçündə də fərqlidir. Görək indi bu hissəyə biz nə yaza bilərik?
Baxırıq A variantına. A yaza bilərik. A yaza bilərik. Niyə görə A yaza bilərik? Çünki A hərfi daşkəsən sözünün, eee, belə deyək, daşkəsən sözündə olan A hərfi. A hərfi ilə eyni deyil, yox. Bu A hərfi şifrədəki, yəni şifrədir. Bax, badminton sözünün şifrəsində A hərfi yoxdur. Yercözlüz yazılıb burada, A hərfi yoxdur. Şəkilçi sözünün də şifrəsində A hərfi yoxdur. Deməli, daşkəsən sözünün şifrəsində A hərfinin olması mümkündür. Bunu yazıram bir qıraqdan, hələ ki saxlayıram. Yəni A variantını hələ ki saxlayıram. Keçirəm C variantına. C variantında bu mövqedə dayanan hərf L hərfidir. L hərfi yercözlüz ya badminton sözünün şifrəsində, yəni yercözlüz nədir burada? L hərfi var. L hərfi T hərfinin şifrəsidir. Bax, fikir verin, burada yazmışıq. L hərfi T hərfinin şifrəsidir. Amma daşkəsən sözündə T hərfi deyil axı, bu mövqedə S hərfi dayanıb. Yəni daşkətən deyil, daşkəsəndir. Ona görə biz bu mövqeyə L yaza bilmərik. Çünki L T-nin şifrəsidir. Ona görə B variantının üstündən xətt çəkirəm. Daha doğrusu C variantının üstündən. C variantı bizim doğru cavab ola bilməz. Sonra baxıram Y variantına. Y variantında bu mövqedə, yəni sondan üçüncü hərf N-dır. N şifrəsi şəkilçi sözünün şifrəsində var. Fikir verin. Şəkilçi sözünün şifrəsi şomno. N sondan ikinci hərfdir. Şəkilçi sözündə də sondan ikinci hərf Ç hərfidir. Deməli, N hərfi Ç hərfinin şifrəsidir. Burada da bunu qeyd eləmişik, bax burada. Deməli, N hərfini də biz bura yaza bilmərik. Çünki daşkəsən sözündə həmin mövqedə dayanan hərf S hərfidir. S hərfi deyil. Daşkəsən deyil, daşkəsəndir. Ona görə bura S da yaza bilmərik, N da yaza bilmərik. Çünki N Ç hərfinin şifrəsidir. S hərfinin şifrəsi deyil. Ona görə Y variantını da silirəm. N hərfi bura yaza bilmərəm. Yerdə qalır bir dənə A variantı. Demək ki, bizim doğru cavabımız A variantıdır. Burada hələ A yazılmalıdır. Bu belə. Sonra növbəti sual üçüncü sualdır. Deməli, üçüncü sualda nə var? Baxaq. Oranqutan sözü şifrələnib bu cür. Deməli, natiq sözünün şifrəsini axtarırıq. Burada təbii ki, hər bir rəqəm bir hərfə uyğundur. Bax, yazıram üstünə. Rəqəmləri yazıram hərflərin üstünə. 3 O hərfinin üstünə yazılmalıdır. 6 R hərfinin üstünə yazılmalıdır. 5 A hərfinin üstünə yazılmalıdır. 1 N hərfinin üstünə yazılmalıdır. 7 G hərfinin üstünə yazılmalıdır. 9 U hərfinin üstünə yazılmalıdır. Biraz bu aramıqdan ayrıca yazaq bir qıraqdan. O, R, A, N, Q, U, T, A, N. Şifrəsini də yazaq. 3, 6, 5, 1, 7, 9, 8, 5 və 1. Oranqutan. İndi natiq sözünü şifrələyək buna uyğun olaraq. Natiq. N hərfinin şifrəsi nə idi? Yuxarıda var. Bax, yuxarıda artıq bunu yazmışıq. N hərfinin şifrəsi, bax görürsünüz, altına yazmışıq. N-ların ikisinin altına 1 düşüb. Deməli, N hərfinin şifrəsi 1-dir. A hərfinin şifrəsi nədir? Bax, burada var. A-nın altına 5 yazmışıq. A-nın altına 5 yazmışıq. Deməli, 1, 5. T hərfinin şifrəsi nədir? Oranqutan sözündə T var. Altına 8 yazmışıq. Deməli, 1, 5, 8.
İ hərfi orangutan sözündə olmadığına görə bunun altına sual yazıram. Q hərfi burada var, orangutan sözündə var. Q'nın altına 7 yazmışıq. Burada yazmalı 7. Deməli, axtardığımız şifrə 158 nə isə 7 olmalıdır. Baxırıq A variantı 157 ilə başlayır. Qalanlar 158 ilə başlayır və hər birinin də sonu 7-dir. 158 və sonu 7. İndi görək 4-cü mövqeyə hansı rəqəmi qoymalıyıq? Görək hansı rəqəmi qoya bilərik. 0 qoya bilmərəm. Niyə görə 0 qoya bilmərəm? Fikir verin, 0 qoysam gərək burada 158, 07, D variantından Y variantı deyəsən eyni variantdır. 158, 07, eyni variantda olar getdi. Qalır B ilə C. 158, 97, 158, 27. Hansını qoya bilərəm? 158 bu sual işarəsinin yerinə 9 qoya bilərəmmi? Xeyr, qoya bilmərəm. Niyə görə? Baxın, 9 burada var. 9 hansı hərfin şifrəsidir? U hərfinin şifrəsidir. Bizdə isə burada İ hərfi verilib. Deməli, 9-u bura yaza bilmərəm. Ona görə 158, 97 variantını silirəm. Amma 2-ni yaza bilərəm. Orangutan sözünün şifrəsində 2 yoxdur. Fikir verin. Burada 2 görə bilməzsiniz. Deməli, mən bura rahat-rahat 2 yaza bilərəm. Odur ki, doğru cavabımız C variantı olmuş olacaq. Sonra növbəti sual 4-cü sualdır. Baxaq 4-cü suala. Deməli, rəqib yazıram. Rəqib və altun. Altun. Rəqibin şifrəsi 9, 7, 5, 3, 1-dir. Hətta şifrələri başqa rənglə yazaq. Altının şifrəsi 8, 6, 4, 2, 0-dır. Və bunları bunu da o rənglə yazım. 9, 7, 5, 3, 1. Aha. İndi qətranı şifrələməliyik. Qətran. Qətran yazıram. Baxırıq yuxarıdakı şifrələrə. Q hərfi rəqib sözündə var və şifrəsi 5-dir. Deməli, burada Q-nın altına yazıram 5. Üstündən burada xətt çəkək. Ə hərfi rəqib sözündə yenə var. Altına 7 yazmışıq. Deməli, şifrəsi 7-dir. Burada da həmin 7-ni yazırıq Ə-nin altına. Burada üstün qaralayaq gözümüzə mane olmasın. T hərfi altın sözündə var. Şifrəsi neçədir? 4-dür. Altına 4 yazmışıq. 4-ü, həmin 4-ü bura yazırıq. Bunu da qaralayaq gözümüzə dəyməsin. Qətran sözündəki R hərfi rəqib sözündə də var və şifrəsi 9-dur. Götürürük bu 9-u yazırıq bura. Burada da bunu qaralayaq gözümüzə dəyməsin. A hərfi altın sözündə var. Şifrəsi 8-dir. Götürürəm bura 8 yazıram. Və bunu da qaralayıram ki, gözümə dəyməsin. Və N hərfi altın sözündə var. Şifrəsi nədir? 0-dır. Bunu da altına yazıram 0. Aldığımız şifrə 574 980. 574 980. Cavabımız burada düşməyib. Cavabımız olur 574 980. Sonra növbəti sual. Yəni, asan suallardır bunlar hələ ki. Sonra kredit. Bu biraz fərqlidir. Yazıram kredit. Və bu kredit sözünün üstünə rəqəmlər yazıram. Hətta bunun qarşısındakı şifrəsini də yazaq. İRDK. İndi gəlin, bax, belə bir şey eləyək.
Kredi sözünün üstünə rəqəmlər yazırıq özümüzdən. 1, 2, 3, 4. Yəni bu tipli sualların həlli qaydası budur. 5 və 6. Yazdıq. 1, 2, 3, 4, 5, 6 üstünə yazdıq hərflərin və şifrəsində olan hərflərin də üstünə uyğun rəqəmləri yazırıq. Bax, İ, R, D, K. İ-nin üstünə burada neçə yazmışıq? İ-nin üstünə bax, burada 5 yazmışıq. Burada da yazırıq 5. R-nın üstünə neçə yazmışıq? Bax, kredi sözündə ikinci hərfdir. R-nın üstünə yazmışıq 2. Burada da yazırıq 2. D-nin üstünə neçə yazmışıq? Bax, burada 4 yazmışıq. Burada da 4 yazırıq. Və K, K-dakı birinci hərf idi. Kreditin birinci hərfi idi. Üstünə 1 yazmışdıq. Burada 1 yazırıq. Aldığımız kodu bir tərəfdən yazırıq. 5241 aldıq. Bax belə. Həmin kodu yazırıq buradan bir tərəfdən. Sonra götürürük bu təmsil sözündə həmçinin. Təmsil. Və bunun da kodunu yazaq. İ, Ə, S, T. Və bunun da üzərinə yenə 1, 2, 3, 4, 5, 6 yazırıq. Yenə həmin hərflərin rəqəmlərin üstünə yazırıq. İ yenə burada 5-ci hərfdir. 5. Ə ikinci hərfdir. Bax, fikir verirsiniz. İkinci hərf təmsil sözündə 2. S 4-cü hərfdir. 4. T birinci hərfdir. 1. Yenə eyni kodu aldıq. 5241. Demək ki, bu iki söz bu şəkildə şifrələnib. Dövlət sözündə həmin formada şifrələməliyik. Dövlət. Deməli, nə etməliyik? 5-ci hərfi götürməliyik. 5-ci hərf hansıdır? Gəl yazaq üstünə hərflərin rəqəmləri. 1, 2, 3, 4, 5, 6. 5-ci hərf hansıdır? Ə hərfidir. Yazırıq. Sonra bu 5 kodu əvvəlcə bir tərəfdən yazaq. 5241. 5-ci hərf getdi. Sonra ikinci hərf. İkinci hərf nədir? Ö. Yazıram bura Ö. İkinci hərf də getdi. Dördüncü hərf. Dördüncü hərf nədir? L. L-nu da yazıram bura. Dördüncü hərf də getdi və birinci hərf D. Deməli olmalıdır. Ə, Ö, L-dır. Ə, Ö, L-dır. C variantı. Yəni bu qədər sadə. Sonra baxırıq növbəti test tapşırığına. Növbəti test tapşırığı 6-cı test tapşırığıdır, 6-cı sualdır. Fəzail ifaz, bax bu da həminki sual tipindəndir. 1, 2, 3, 4, 5, 6 yazdınız üstünə. Gəl bu tərəfdə yazaq. Fəzail 1, 2, 3, 4, 5, 6-nı yazdıq və ifaz və burada yenə i neçənci hərfdir? 5-dir. F 1-dir. A 4-cü hərfdir. Z 3-cü hərfdir. Bu dəfə 5143 kodunu aldıq. Yoxlasaz görəcəksiniz ki, yeganə və niyaq da bu cür kodlaşdırılıb. 5143 ilə kodlaşdırılıb. Demək ki, biz timsah sözündə 5143 ilə kodlaşdırmalıyıq. Deməli, 1, 2, 3, 4, 5, 6. 5143, yəni 5-ci hərf A. A-nı yazırıq. Birinci hərf T. T-ni yazırıq. 5143. Dördüncü hərf S. S-i yazırıq və üçüncü hərf M. M-i yazırıq. A, T, S, M olmalıdır. D variantı. Ümidvaram bu suallar sizə çətinlik törətməyəcək. Növbəti suallara keçid edirik. Deməli, qasırğa, ağısqa. Bu sual biraz nisbətən fərqlidir. Yazaq. Qasırğa.
Qasırğa yazdım bura. İndi müəllimlə diqqətli olaq. Aha, qasırğa. İndi bunun altına yazıram, bir dəqiqə. A, bu sözü biraz bu tərəfdən yazım ki, daha çox yer qalsın. Qasırğa. Və qarşısına yazıram A, Ğ, S, Q, A, R, Ö. Bu belə yazdım. İndi şifrələnməsinə baxaq. Altına yenə yazırıq. 1, 2, 3, 4, 5, 6, 7. İndi bundan sonra baxırıq ki, qasırğa sözündə 2 dənə A hərfi var. Birinin altına 2 yazmışıq, birinin altına 7 yazmışıq. İndi burada ağızqarı kimi şifrələnib. İndi birinci A-nın altına mən 2-ni yazıram. Birinci A-nın altına yazdım 2. Sonra Q 6-dır, S 3-dür, Q 1-dir. Bu ikinci A-nın altına mən bir dəfə 2-ni yazmışam deyə artıq 2-ni bura təzədən yaza bilmərəm. İkinci A-nın altına məcburam 7-ni yazım. Bura yazıram 7, R 5-dir, altına 5 yazmışıq. I-dakı 4-dür. Bu bizim birinci şifrəmizdir. 263, bax bir qıraqdan yazıram. 1754, 1754. İndi gəlin ikinci dəfə şifrələyək. Çünki A2-də nədir axı burada? Biz bilmirik ki, buradakı A-lar, buradakıların hansıdır da? Yəni bu məsələn birinci A, bu ikinci A-dır, yoxsa axırıncı A-dır? Bunu bilmirik. Ona görə təzədən ikinci dəfə şifrələyirik. Bu dəfə birinci A-nın altına, birinci dəfə birinci A-nın altına 2-ni yazmışdıq. İndi ikinci dəfə şifrələyəndə birinci A-nın altına bax bu 7-ni yazırıq. Bax buradakı A-nın şifrəsini yazırıq. Bura yazıram 7. Qalanları olduğu kimidir onsuz da. Q 6-dır, S 3-dür, Q 1-dir. Buradan da gördüyümüz kimi Q 1-dir. İndi növbəti A gəlir. Bax bu A. Bu A-nın altına burada 7 yazdığıma görə deməli burada 7 yazdığıma görə burada 2 yazacağam artıq. Çünki buradakı A-nın altına burada 7 yazmışam. Artıq burada 2 yazıram. Sonra R olduğu kimi 5-dir və I-dakı 4-dür. Bax buradan gördüyümüz kimi I-dakı 4-dür. Və ikinci aldığımız şifrə də budur. 763 1254. Bax 763 1254. Bu iki şifrəyə uyğun olaraq Əhmədli sözünü şifrələyəcəyik. Əhmədli. Yəni bir dəfə Əhmədli sözün bununla şifrələyəcəyik, bax bu şifrə ilə. Bir dəfə də bu birisi şifrə ilə, bax buradakı ikinci şifrə ilə. İndi birinci ilə şifrələyək 263 1754. İndi Əhmədli sözün gəl yazaq. 1 2 3 4 5 6 7 yazdıq. İndi şifrələyək. İkinci 263, yəni 2 6 3. 2 hansıdır? H hərfidir. Yazıram H. Ya bu altını ya buradan yazaq. Buralardan bir yerdən yazaq H. Sonra 6. 6-cı hərf hansıdır? L hərfidir. L 3. 3-cü hərf hansıdır? M. 4 sonra 1. Birinci hərf hansıdır? Ə. 7. 7-ci hərf hansıdır? Burada İ hərfidir. Sonra 5. 5-ci hərf D hərfidir. Və 4. 4-cü hərfimiz burada Ə hərfidir.
Deməli, HLMƏİDə. Şifrəmizin biri bu olacaq. HLMƏİDə hardadır? Bu dördüncü getdi. Hüləmidədir o. HLMƏİD olmalı idi. Dördüncü getdi. 4 harda var? D variantında var, B variantında var. Bunlar getdi işinə. Deməli, üçüncünü götürəcəyik. HLMƏİdə, HLMƏİdə. Deməli, bu 3-dədir. Deməli, biz 3 olan variantı mütləq götürməliyik. Deməli, Y variantı da getdi. Qaldı A-la C. İndi gəlin Əhmədli sözün ikinci şifrəyə əsasən şifrələyək. Əhmədli sözün bu dəfə ikinci şifrəyə əsasən şifrələyirik. İkinci şifrəmiz hansıdır? 763, bax bu. 763 1254. İndi 763 1254. 7-ci hərf hansıdır? İ hərfidir. Yazıram İ. 6-cı hərf hansıdır? L. L hərfini yazıram. 3-cü hərf hansıdır? M. M hərfini yazıram. Birinci hərf hansıdır? Ə. Ə hərfini yazıram. İkinci hərf H-dır. H hərfini yazıram. Beşinci hərf D-dır. D hərfini yazıram. Və nəhayət dördüncü hərf də Ə-dir. İlməhdə olmalıdır. Axtardığımız söz. Birinci sözdə ilmühədədir. Üstündən xətt çəkirəm. Deməli, A variantı da getdi. Qaldı ilməhdə 2 və 3. C variantı. Ümidvaram bu da aydın oldu. Mərtəbə, pilləkən, heyva bu sözlər qarışıq formada şifrələnib. Gördüyünüz kimi buradan necə tapacağıq? Mərtəbə. Baxırıq ki, mərtəbə sözündə 1, 2, 3 dənə ə hərfi var. Və bunun şifrəsində də 3 dənə üçbucaq, yəni 3 dənə eyni simvol var. Eyni olan 3 simvol hansıdır? Üçbucaqdır. Deməli, ə hərfinin qarşılığı üçbucaqdır. İndi burada qarışıq şifrələnib. Əvvəl ələri əvvələ salıb belə, yəni qarışıq şifrələyib. Deməli, hətta biz bunu belə deyək. 1, 2, 3, 4, 5, 6, 7 də yaza bilərik. Amma buna ehtiyac yoxdur. Bu sualda ehtiyac yoxdur. Yəni bu sualı daha asan variantını tapmaq mümkündür. Necə eləyirik, necə tapırıq? Buradan bildik ki, ə-nin qarşılığı üçbucaqdır. Heç. Pilləkən sözündə də 2 dənə L, 2 dənə ə var. 2 dənə ə var. Baxsaq bunun şifrəsinə görərik ki, 2 dənə üçbucaq, 2 dənə bax bu qara paxlava var. Bax, baxın. 2 üçbucaq, 2 qara paxlava. Deməli, o deməkdir ki, qara paxlava da, qara rom deyək də buna. Qara rom da nədir? L hərfini ifadə eləyir. İndi heyva sözünün tərkibində olan heç bir hərf nə mərtəbə sözündə yoxdur, nə də pilləkən sözündə yoxdur. Demək ki, heyva sözünün şifrəsində də nə bu üçbucaq olmayacaq, yəni ümumiyyətlə bu simvolların heç birisi bizim axtardığımız şifrənin tərkibində olmamalıdır müəllimlər. Baxırıq A variantında görürük burada bir dənə üçbucaq var. Heyva üçbucağın qarşılığı axı ə idi. Heyva sözündə ə hərfi yoxdur. Ona görə A variantı doğru cavab ola bilməz. Getdi. Baxırıq B variantında da üçbucaq var. Üçbucaq ə hərfi olduğuna görə, heyva sözündə də ə hərfi olmadığına görə B variantı da doğru cavab ola bilməz. Sonra baxırıq C variantına. Bax, C variantında belə bir simvol var. Bax, axırıncı simvola baxın. Belə bir bölmə əməlini ifadə edən kompüter dilində belə bir simvoldur. Bu simvol mərtəbə sözündə var. Baxın, mərtəbə sözünün şifrəsində var. Axı mərtəbə sözünün tərkibində olan hərflərin heç birisi heyva sözündə yoxdur. Deməli, bu simvol da heyva sözünün şifrəsində ola bilməz. Ona görə C variantı doğru cavabımız olmayacaq. Sonra baxıram Y variantına. Görürəm ki, 2 dənə eyni simvol var. Bax, ikisi də sola baxan ox işarəsidir.
2 dənə eyni simvolun olması o deməkdir ki, gərək heyvan sözündə də 2 dənə eyni hərf olaydı. İkinci və burada ikinci və axırıncı simvolları eynidir. Deməli, heyvan sözündə də gərək ikinci və axırıncı hərflər eyni olmalıydı, amma eyni deyil. İkinci hərf E-dir, axırıncı hərf A-dır. Eyni deyil. Eyni olmadığına görə onların qarşılığı olan simvol da eyni ola bilməz. Bax, eyni ola bilməz. Ümumiyyətlə, heyvan sözündə təkrar olan hərf yoxdur. Ona görə bunun şifrəsində təkrar simvolu ola bilməz. Yəni, ona görə Y variantı doğru cavab ola bilməz. Çünki burada təkrar simvol var. 2 dənə eyni simvol. Y variantı da getdi. Demək ki, bizim doğru cavabımız D variantı olmuş olur. Sonra keçirik növbəti suala. Kağız almaz, kamaz. Baxın, kağızdan K-nı götürüb yazıb, almazdan da mazı götürüb yazıb və nəticə olaraq nə alınıb? Kamaz. Həmçinin parçadan parı götürüb, bax, parı götürüb, çanın üstünü qaralayaq. Taxtadan da tanı götürüb. İkinci hecanı götürüb. Birincidən, bax, birincidən birinci hecanı, ikincidən ikinci hecanı, həmçinin burada da birincidən birinci hecanı, birinci sözdən birinci hecanı, ikinci sözdən ikinci hecanı götürüb və birləşdirib. Par-ta alıb biz də bu qanuna uyğunluğu üçüncü sırada qorumalıyıq. Birinci hecamız A-dır. Yazıram bura A. R-nın üstündən qaralayıram ki, gözümə dəyməsin. Burada da ikinci hecanı götürəcəyik. Yəni, Q yox, R-qı götürəcəyik. R-q. Nəticə etibarı ilə alınan şifrə olacaq A-rıq. D variantı. Burada da yamaç sözündən, baxın, deməli, acı götürüb son iki hərfi və buradan da ikinci və üçüncü hərfləri götürüb. İz. Giz yox ha, iz. İkinci və üçüncü hərfləri götürüb yazıb bura. Deməli, son iki hərf, birinci sözün son iki hərfi, ikinci sözün ikinci və üçüncü hərfləri. Həmçinin ikinci sırada da baxsaq, birinci sözün baxın, son iki hərfini götürüb K yazıb bura. İkinci sözün ikinci və üçüncü hərflərini götürüb R, T və R, T-nı götürüb yazıb bura. Olub kart. Biz bu qanun uyğunluğu üçüncü sırada gözləməliyik. Deməli, birinci sözün son iki hərfi F, ikinci sözün ikinci və üçüncü hərfləri za, Z-a. Deməli, F, za. Alınan şifrə fəza olmalıdır. Y variantı. 11. Fələstin layihə, hərəkət, fəlakət. Burada nə olub? Baxın, Fələstin sözünün birinci hecası F, layihə sözünün ikinci hecası A, la və hərəkət sözündə üçüncü hecası kət. Deməli, neyini? Birinci və ikinci sözlərin ilk hecaların, üçüncü sözün isə axırıncı hecasını götürüb. Birləşdirib fəlakət. Burada ikinci sırada da tap, ma, bax, birinci və ikinci sözlərin birinci hecalarını götürüb tap, ma. Üçüncü sözün də axırıncı hecasını ca olub tapmaca. Biz bu qanun uyğunluğu üçüncü sırada da gözləməliyik. Birinci və ikinci sözlərin birinci hecaların, bax, birinci sözün deməli, birinci hecası nədir? Sa. Sa. İkinci sözün birinci hecası mo və üçüncü sözün axırıncı hecası var. Alınmış söz nə oldu? Samo var. Bu da C variantıdır. Sonra mismar sözü, fəlsəfə sözü, qaşıq sözü. Bu cür şifrələnib. 2, 4 nə deməkdir? Diqqətlə baxsaq, yəni baxırıq ki, yəni burada hərflərin sayı ola bilməz. Biraz dərinə gəlsək, biraz diqqətlə baxsaq, görərik ki, mismar sözündə 2 dənə sait, 1, 2, 3, 4 dənə də samit var. Deməli, 2 sait, 4 samit. Fəlsəfə sözündə 1, 2, 3 sait, 1, 2, 1, 2, 3, 4, 4 dənə də samit var. 3 sait, 4 samit. Deməli, bu da eyni
formada getməlidir. Qaşıq sözü də eyni formada getməlidir. Qaşıq sözündə 2 sait, 2 sait, deməli 2 sait, 3 dənə samit var. Q, Ş, təzədən yenə Q. 2 sait, 3 samit. Cavab C variantı. Maraq sözündə, bu maraq sözün, indi bu biraz buna oxşar sualdır, amma bir balaca fərqlidir. Bu dəfə neyniyiblər? Saitlərin sayı ilə samitlərin sayını bir-birinə vurublar. 2 sait var maraq sözündə. A-lardır. 2, 3 dənə də samit var. 1, 2, 3. 2-ni vurublar 3-ə, olub 6. Sonra kompüter sözündə 1, 2, 3 dənə sait var. Vurulsun. Samitlərin sayı 1, 2, 3, 4, 5 dənə də samit var. 3-ü vurub 5-ə olub 15. Gördüyünüz kimi 15 alınıb. İndi benzin sözündə də 2 dənə sait var. 2, vurulsun 1, 2, 3, 4 dənə də samit var. Vurulsun 4, 2-ni 4-ə vuranda 8. Cavabımız Y variantı. 9, 15, 7, 12, 8 sual. Bax bu sözlə yazılan rəqəmləri götürürük, rəqəmlə yazırıq. 9-u 9 olaraq yazırıq bir qıraqdan. 7-ni 7 olaraq yazırıq bir qıraqdan. Sonra yazırıq 9, 15. 9-dan 15-i necə alıb? Necə alıb? Baxırıq. Bax 9-un üstünə bunun hərflərinin sayın gələndə nə eləyir? 1, 2, 3, 4, 5, 6 dənə gələndə neçə eləyir? 15. 7-nin üstünə hərflərinin sayını gələndə neçə eləyir? 5 dənə hərfi var. Olur 12. İndi biz 8-in də üstünə gələcəyik. 8-in də üstünə gələcəyik. Hərflərinin sayını 1, 2, 3, 4, 5, 6. 8-in üstünə 6 gələndə 14. Cavab D variantı. Yəni bu formada gedir bu tipli suallar da. Sonra 67, bu 67-ni rəqəmlə yazaq. 83, 83-ü də rəqəmlə yazaq. 15, 15-i də rəqəmlə yazaq. Baxın, 67, 76 yazıb. Bir dənə diqqətlə baxaq. Bax, fikir verin. 7-ni 6-nın qarşısına keçirsək, olacaq 76. 83-də də həmçinin 3-ü 8-in qarşısına keçirsək, olacaq neçə? 38. Burada da deməli 5-i keçirəcəyik 1-in qarşısına. Elə 5-i buradan silib yazırıq bura. Olur 51. Vəssalam. B variantı. Bununla da suallar bitdi. Bu suallar bitdi. İndi bunlar biraz, yəni daha doğrusu asan tiplər idi. Biraz çətin tiplərə də gedəcəyik inşallah şifrələr mövzusundan. Sağ olun. Növbəti görüşlərədək.